tamaşaçılar hoş gördük hər birinizi. Mən Əhməd Pərvizoğlu'nun təqdimatında Sevincli Günlər verilişi efirdədir. Və bugün də gözəl bir insanın sevincli gününə yığışmışıq. Gözəl şairimiz Yasər Dadaşbəylinin sevincli gününə yığışmışıq və onun doğum gününü bugün təbrik edirəm Yasər müəllim. 100 yaşayasınız, uğurlu yaşayasınız, mənalı yaşayasınız, uğurlarınız bol olsun hər zaman. Xoş gəlmişsiniz, buyurun mikrofonu götürün. Tamaşaçılarımızı salamlayın. Çox təşəkkür edirəm, minnətdaram. Kanalın rəhbərliyindən tutmuş aparıcısına qədər hər bir kəsə öz minnətdarlığımı bildirirəm. Çox sağ ol. Var ol Yasər. Və gözəl jurnalistimiz, gözəl dostumuz Jalə Əliyeva. Xoş gəlmişsiniz Jalə xanım. Xoş gördük. Salam əziz tamaşaçılar. Xoş gördük. Nə verişin adı nədir? Sevincli günlər. Sevincli günlər. Sevincli günlər verişində xoş gördük əziz tamaşa hamını. Minnətdaram sizə. Çox sağ olun Jalə xanım. Sizdə çox xoş gəlmişsiniz. Bugün Yasər müəllimin ad günüdür, onun sevinci gününə yığışmışıq. Təbrik edirəm, yəni eşitimə görə şairdir, elə təbrik edirəm. Daha da bu gündən sonra daha da uğurlar qazanasınız inşallah. Çox sağ ol Jalə, çox sağ ol. Jalə, mikrofonu qoymayın. Eşitdim, tezliyinə məsələ tədbirin var. Bəli, tədbirim bir körpə uşaqdır, dilsiz bir uşaqdır, ona inşallah tədbir getirmək, yardım edəmək istəyirik sizlərin köməkliyinizlə. İnşallah. Sentyabr ayının 14-nə fikrimiz var ki, o günə. Niyə məhz sentyabrın 14-nə? Valla, belə çıxır ki, məhz deyəndə elə danışır ki, nəsə var, yox, nəsə yoxdur. Sadəcə Rəşad müəllimdən söhbət edəndə, Rəşad müəllim sentyabrı 14-nə çəkəndə qəfildən dedim, aa, sentyabrın 14-nə də mənim ad günümdə axı. Təsadüfən elə oldu ki, sentyabrın 14-ündə razılaşdıq ki, 14-də inşallah bizim tədbirimiz var. İnşallah, xeyirli uğurlu olsun bizi. Köməkləşib, təbii ki, o balamızın tədbirini eləyəcək. Və Yasər, sən dayanmaya, qardaş, dayanma. Şeirlərindən də gəlsin, tamaşaçılarımız da könlü şad olsun. Çoxdan da yox idin, SMS-lər gəlirdi, zənglər gəlirdi, təbii ki, istəyənlər çoxdur. Təşəkkür edirəm, əlbəttə ki, deyərəm şeirlərdən. Bir qəzəllə başlamaq istəyirəm. Buyur. İmadətdə Nəsimin yaradıcılığından. Dilbərə, mən səndən ayrı ömrü canı neylərəm? Tacı təxti, xanimanı, mülkü malı neylərəm? İstərəm vəsli cəmalın, taqılam dərdə dəva. Mən sənin bimarınam, özgə dəvanı neylərəm? Ey müsəlmanlar! Bilin ki, yar ilə xoşdur bu cahan. Mən yarımdan ayrı düşsəm, bu cahanı neylərəm? Çox dualar qılmışam mən xaliqin dərgahına. Çün muradım hasil olmaz, mən duanı neylərəm? Dilbər aydır, ey Nəsimi, sabir ol, qılma fəğan. Mən bugün səbr eyləsəm, damla fəğanı neylərəm, damla fəğanı neylərəm? Ümumiyyətlə, İmadəddin Nəsimin yaradıcılığını mənə sevdirən həm Nəsimin özü yaradıcılığıdır, yazılardır, həm də bizim xalq artistimiz, dahi şəxsiyyət deyərdim, Rasim Balayev. Rasim Balayevin Nəsiminin rolunu canlandırması, onun qəzəllərini söyləməsi həmişə mənə Nəsimiyə qarşı bir böyük bir his oyadıb. Ona görə də çalışdığım qədər Nəsimin yaradıcılığına müraciət edirəm. Çox sağ ol, Yasər. Jalə, necə təsir başladı şeir sənə? Yaman saçda oturmuşsan.
Mən Nəsiminin şeylərini xoşlayıram, bəyənirəm, adı qəzəllərini çox xoşlayıram. Belə Mikail Müşfiqin şeirlərini də çox bəyənirəm. Bəxtiyar Vahabzadənin şeirlərindən ana şeiri var, onu çox xoşum gəlir. Adətən çox vaxtı onun şeirinə qulaq asım, çünki mənim ən yaralı yerim anamdır. Allah hamının ölənlə rəhmət eləsin. Ona görə ən çox xoşlayıram Bəxtiyar Vahabzadənin ana şiirini xoşlayıram. Bu şiir Nəsimin də qəzəlləri adətən çox xoşuma gəlir. Çox dərin düşüncələrlə deyir. Heç şiir demirsən mi? Məktəbdə və yaxud belə özün oturduğun yerdə? Yox, şiirə marağım olmuyor. Yəni elə şiir yazam, şiir deyəm. Yox. Ancaq qulaq asmışsan. Hə, qulaq asmışam. Dərin düşüncəli şiirlərə. Yəni, məna daşıyan şeirlərə qulaq asmışam. Aha. Onda elə biz ara verməyək, bir dənə də şeiri alaq. Yasəri mən tutan kimi yoruram, ancaq şeiri yaxşına boğuram. Xanım Bəxtiyar Vahabzadənin vurğuladı, elə ondan bir, onun əsərindən bir şeir deyərik. Romantik şeirdir. Yaman darıxmışam. Sənin üçün yaman Mən əsir düşmüşəm öz istəyimə Nifrəti gizlətmək asandan asan Sevgini gizlətmək mahalmış yenə Haraylar ucalır yenə könüldən Bu necə haraydı, bu necə haydı Mənimlə olsaydı Mənimlə olsaydı, mən darıxmağı zamana ən uzun ölçü sanardım. Yaman darıxmışam, bu nədir yenə? Ağlım sağa baxır, ürəyim sola. Ürəyim dönübdü göy göyərçinə, qonub sən gedəli, sən gələn yola. Yuxuma gəlmişdin, qısıldıq küncə. Danışdıq, geləsdi, dağıldı dərd, qəm. Kölgənə dönmüşdüm səni görüncə, sənin işığında yox oldu kölgəm. Sənin işığında yox oldu kölgəm. Çox sağ ol, Yasir. Çox ürəkdən deyirsən, can qoyursan, ey şeiri. Adam qulaq asdıqca, axırı kimi deyir, sən ancaq şeiri. Çox yaxşı. Şeirə can qoymasan, səsləndirmək biraz yaxşı çıxmaz məncə. Mən həmişə vurğulamışam bunu. Şeir deyirsənsə, orada pafos, intonasiya ən önəmli bir şeydir. Əgər şeirə ruhən daxil ola bilmirsənsə, o şeir gözəl alına bilməz. O şeiri gərək yaşayasan. O zaman sözünüz var. Mənim düşüncəmdən istər şeir oldu, istər qəzəl oldu. İstər musiqi oldu, gələk onu yaşayasan. Yaşayasan ki, onu candan, onu deyəndə, yəni qıraqdan sən, məsələn, kimsə onu anlaya bilsin, onu yaşasın. Valla elə, məsələn, şairlərimiz var ki, oturur şeir deyir də, uzun-uzağı deyir, valla adamın ürəyində üzülür. Hə, heç nə başa düşmək olur. Qutaracaq? Amma Yasər mənim dediyi şeiri, mən hətta indi Bəxtiyar Vahabzadənin dediyi şeiri demək olar ki, mən yaşadım. Fikrimdə onu canlandırdım, yaşadım. Onda Osman, Yasir, bir dənə şeir edin. Sən dayama, qardaş. Deyərik şeir. Elə yenə Bəxtiyar Vahabzadənin bir qəzəlini demək istəyirəm. Çünki Bəxtiyar müəllimin qələmə aldığı hər bir şeir bugünümüzə, dünənimizə, gələcəyimizə aid olan yazılardır. Nur atəşə, atəş göyə, göylər yerə möhtac. Yerlərdəki ahəngü nizam göylərə möhtac. Dünyaları öz hökmünə diz çöktürən hakim, bir gözləri ahuya, gözəl dilbərə möhtac. Dağlar ucalıqdan öyünüb qürrələnir çox, yüksəklik üçün dağ dediyin düzlərə möhtac. Göylər nə qədər sonsuz olub boşluğa varsa, göylərdə gözəllik ulduzlara möhtac. Saçlar qara, qaşlar qara,
ləblər də bal olsun. Hər üzdə gözəllik dediyin gözlərə möhtac. Mən bəxtiyaram söyləyib aldanma aşayır. Eşqin də sənin, məramın da sənin sözlərə möhtac. Çox sağ ol Yasər. Çox sağ ol. Və mənim sənə bir sürprizim var. Mən bura dəvət eləmək istəyirəm. ITV1 kanalının söz rəhbəri, gözəl aparıcı Rəşad Tərənoğlunu dəvət eləmək istəyirəm. Salam, xoş gəlmişsən Rəşad. Çox sağ ol, Əhməd, təşəkkür edirəm. Salamlayıram efir qarşısında bizi izləyən dəyərli tamaşaçılarımızı. Düzdür, mən bugün kənardan izləyirdim. Həqiqətən də gözəl bir proqram gedir. Və Yasərin bugün doğum günüdür. Yasər, təbrik edirəm sənə qardaş. Allah verən ömrü, mənalı, xoşbəxt yaşamağını diliyirəm və təbii ki, bizim komandamız adından, bizim dəyərli rejissorumuz Mircəlilin adından, bizim kanalımızın rəhbəri Məlikə Göyçəlinin adından sizi təbrik edirik. Və Yasər Dadaşbəyli, artıq hər kəs mənim statusunda da görüb bunu, Yasər Dadaşbəylini Azərbaycanda bir nömrəli qirayətçi hesab etmişəm. Yəni, bu mənim öz fikrimdir. Həqiqətən də mən söyləyirəm ki, Yasər nə zaman şeirlər qirayət etdiyi də bizim o milli tamaşalarımız gözümüzün önünə gəlir və təşəkkür edirəm, ürəyinə sağlıq deyirəm və biz də özümüzə bir borc olaraq, təbii ki, Məlikə xanımın təşəbbüsü ilə Əsrin Ziyalıları, Xeyriyyə İctimai Birliyi, milli mətbuatımızla, birliyimizlə sıx təmasda olan ITV1 kanalında mütəmadi olaraq çıxışlar edən qirayətçi, şair Yasər Dadaşbəyli fəaliyyətindəki uğurlara görə Əsrin Ziyalısı ilin qirayətçi şairi fəxri diplom ilə təltif olunur. Və buyur, qardaş, təbrik edirik bir daha və burada gözəl tortumuz da var, düzdür, efirimizin sonlarına yaxınlaşırıq. Amma istərdim ki, mən efiri sonlaşdıracaq, amma bir şeir daha dinləsək. Mən də onu deyəcəyirəm, əyləş Rəşad, sən burada getmə və Yasərdən bir şeir də alaq, dinləyək və sonra gözəl tortumuzu kəsək. Siz mənə sürpriz elədiniz, mən də heç vaxt öz şeirlərimi səsləndirmirəm. Bu dəfə də Rəşad bəyə bir sürpriz eləmək istəyirəm, öz şeirlərimdən birini səsləndirmək istəyirəm. Elə özüm öz doğum günümə yazmışdım bu şeiri, belə özüm-özümü təbrik eləmək üçün çox üzr istəyirəm. İndi o şeiri səsləndirmək istəyirəm. Bugün mənim doğum günüm, bilirəm, mən özümü özüm təbrik edirəm. Bu yaşı da atıb illər üstünə, yeni yaşa çox ümidlə gedirəm. Ah, ötən illəri andıqca hərdən nələr itirdim, kim bilir görən. Köhnə illərimdə qaldı xatirən, yeni yaşa xatirənsiz gedirəm. Süfrəmə əyləşən yemək dostlarım, mənə sağlıq deyən badə dostlarım, təkcə xoş günümdə gülən dostlarım, sizi xatirəmə satıb gedirəm. Yasərin qəlbində çoxdur arzukam, artıq yeni həyat sorağındayam. Daha bir kimsəyə arxalanmıram, yeni yaşa güvənimlə gedirəm, artıq keçmişimi silib gedirəm. Həqiqətən də bu alqışa layiqdir. Gözəl ürək döyüntülərini hiss etdirir. Və Yasərə bir sualım var, düzdür, efirimiz tam sonlaşır, amma o sualına tam olaraq cavab almaq istəyirəm ki, Yasəri ilk təbrik edən kim oldu ad günü ilə bağlı? Birinci özüm təbrik edirdim, sonra da Rəşad bəy təbrik edirdim. Mən təbrik edirəm. Onda bir daha təbrik edirik və tortumuz var. Hə, tortumuzu kəsək. Buyur, Yasər. Yasər, təbii ki, bugün sənin sevincli günündür. Mən istərdim ki, belə bir söz deyəm. Artıq biz bir üçlüyük. Onu da bilirik ki, yəni bizim bir yeni iş birliklərimiz də olacaq. Yasər, Əhməd, mənim birlikdə. İnşallah. İnşallah. Həm bu tortu sənin doğum günün münasibəti ilə kəsirik, həm də bizim, həm belə deyək də, iş birliyimiz, həm də qardaşlığımız münasibəti ilə bu tortu kəsirəm. Kəsirik daha doğrusu. Təbii ki, bu tortu götürür və biz də, Əlmin Jalə xanım da
Ve bir daha təbrik edirik. 100 yaşa, mənalı yaşa, sağlam yaşa deyirik. Ve teşekkürümüzü bildirdik. Çok sağ olun. Çok sağ olun. Mənim teşekkürümü bildirirəm. Jale geldin. Çok sağ ol. Kızı vaxtını ayırdın. Bir daha yasa səni təbrik edirəm kardeş. Uğurların bol olsun her zaman. Rəşad sən de sağ ol. Aynıdan ol da. Ama Rəşad özü de gözləmirdi. Çok sağ ol ki sən de qasıldın verilişə. Aziz tamaşaçılar, verilişimiz yekunlaşdı. Gedirik ki, növbət dəfə sevindir günlərə gəlir ki, gözlərimizin sevindir günlərə gedirik. Sağ olun, salamat.